Allah'ım sənə sonsuz şükürler olsun. Ölkəmizdə sülh içində yaşamağı nəsib etmişsən bizlərə. Ölkəmizin keşində dayanan əskərlərimiz qoru. Ailələrini sağ salamat qovuşdur. Allah'ım sənə sonsuz şükürler olsun. Bizə güclü ölkə rəhbəri vermişsən. Ona işlərində hər zaman yardımcı ol. Ya qarib, ya mucib. Səndən istəyirik. Sən bizim bu gözəl vətənimizi qoru. Əminamanlığımız, müstəqilimiz daim olsun. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi məkir düşmənlərin hilələrindən qoru. Sən bizim dövlətçiliyimizi qoru. Ey Rəbbimiz, bu gözəl vətənimizə qarşı hilə quranları Allahım öz hilələrində həlak elə. Ya Rabbəl aləmin, ölkəmizin əminəmanlığı, sabitlik, gücü dövlət olmaq üçün öz əməyini vacan sərf edən ölkə rəhbərimiz İlham Əliyev qoru, işlərini müvəffəq elə. Vətənimizin keşində duran əskər və zabitlərimiz qoru, onları güc qüvvət ver, sağ samit ailələrinə qovuşdur. Ey Rəbbimiz, vətənimizi qoruyarkən şəhid olanların günahlarını əff elə, qəni-qəni rəhm elə, dərgahında ən uca məqama yetişdir. Amin, amin, amin.